İsrail prezidenti İshak Herzog'un Türkiye səfəri başlayıb. Prezidentin təyyarəsinin gövdəsi Türk, İvrit və İngiliz dillərində sülh, gələcəyə əməkdaşlıq şuarı ilə bəzədilib. Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın davetiyle başlayan sefer 2 gün devam edecek. İsrail devlet başçısı Ankara ve İstanbul'da olacak. Türkiye Prezidenti eləcədə Türk Yahudi İcmasının nümayəndələriyle görüşecek. Qeyd edək ki, Prezident İshak Herzog son 14 ildə Türkiye'ye sefer eden ilk İsrail lideridir.